Buradan bir kahvesiz gelirdi evimize. İllerle oturduk burada, buranı biter. İndi çörek kazanıyordu, indi bizim çöreğimizden elimizden alırlar. Kanalımıza müraciət edən Yeni Günəşli qəsəbəsi V massivində yerləşən Günəş Ticaret Mərkəzində obyektlər olan sahibkarlar bildirirlər ki, ticaret mərkəzinin müdiriyyəti tərəfindən onlara şifahi olaraq ticaret mərkəzinin hansısa şirkət tərəfindən alındığı deyilmiş və yazılı bildiriş təqdim edilmədən bir ay müddət ərzində ticaret mərkəzini tərk etmək göstərişi verilmişdir. Onlar 20 ildir ki, sözü gedən ticaret mərkəzinə sahibkarlıq fəaliyyəti ilə məşğul olduqlarını bildirir və bu qərara etiraz edirlər. Təfərrüatlar video reportajda. Deyirəm ki, bax, mən özüm pensionerəm, özü də gözdən əliləm. Məni indi gəliblər, 20 ildir bu bazarda 5 manat çörək pulu qazanırıq. İndi gəlib ayaqlarını diriyiblər ki, çıxın buradan, nə var, nə var, biz bina tikirik burada. Bu mümkün olan bir şey deyil. Günəşli kasıb təbəqədir. Günəşlinin nəyi var? Nə bazarı var, nə bulvarı var, nə parkı var, heç nəyi yoxdur. Buradan cəmaat çörək yiyir. Yüzlərlə ailə buradan 5 manat çörək pulu qazanır. Niyə bizim çörəyimizə bahis olurlar? Çox pis, çox pis hadisələrdir. Bu deyil, bu cəmaat hamısı evinə çörək pulu aparır. Biri şəhid ailəsidir, biri ailəsi başsızdır, biri əlildir, Qarabağ əlildir. Bunlar hamısı, və bura yığışanlar hamısı, hərəsinin bir dərdi səri var ki, bu kəsim xəstəsi var, xəstə uşağa baxan var. Bu nə oyundu çıxardılar, bu nədir? Kəsib təbəqə yalnız, kəsib təbəqə. Evdə şəhidimiz var, qazimiz var. Gələk onu gətirək, burada həssizlik eləyək, benzin töküb özün yandırsın. Bunu Allah götürər. Bu nə deməkdir? Bizim yerlə təmin eləsinlər. Buradan 17 ildir. Mən şəkər xəstəsi gedib sütikindin yanına meyvə alacam evimə. Qapının yanıydı bura. Basmoyun bazarına cəmaat kətçilər gəlib burada. Üzümüzü tuturuq. Birinci xanım Mehriban xanım Əliyeva. Birinci xanım Mehriban Əliyeva. Heydər Əliyev fondunun prezidenti Mehriban xanım Əliyeva. Bir ana kimi, bir xanım kimi, bir qadın kimi biz qadınları başa düşsün. Hamımız müraciət eləyirik. Kişilər gedib hər yerdə iş tapa bilər. Biz tapa bilməyəcək iş yeri. Günəşin əhalisi kəsib təbəqədir. Günəşin əhalisi nə etməlidirlər? Navastroyka tikirlər. Doludur yarımçıq binalar. Heç binaları doldura bilmirlər. Kim alacaq o tikilən binaların evlərini? Millətdə pul var ev alsın. Yazıqları kəsir. Yazıqdır. Belə şey olar. Yazıq milləti. Bizə yazığınız gəlsin. Mən evdə sudur qolan uşağı qoyub işə qaçıram, evə qaçıram. Buranı da çox gördülər bizə. Niyə camaatı bir başına boy yatırlar? Belə şey olar. Onsuz da Günəşidə icra hakimiyyəti sata-sata gəlir. Əziz Əzizov. Ateysin qabağından yuxarıya atan. İndi gücü bura çatdı, kəsib təbəqəyə. And ol Allaha, binanın başına çıxıb özümə atacam aşağı. Bax, belə də çəkginəm. Doğrudur. Hamımız bu söhbətlərə şərikik. Zəhmət çəksinlər, bizi yerlə təmin edəsin. Gəlin, biz prezident apartın. Kompensasiyamızı versin. Prezident apartın qabağına gələk, benzin tökək, həyatsızlıq eləyək. Bax, şikayətimizə baxsınlar. Baxmasınlar, biz prezident apartına gedəcəyik. Ancaq belə, benzin götürək, gələk tökək yandıraq. Görsünlər ki, haqsızlıq baş olub gedir bu hökumətdən. Günəşinin əlili var, zəlili var, bazara gedə biləni var, gedə biləni var. Hamı bəyəm, həmən adamları 64 basmaya bəyəm aparı çıxarda biləcək. Valla, görürsən, əlində asa, gördüyünü qocalar gəlib o polkanın altına bir dənə meyvə götür, atır sumkasına. Bəli, bəli. 4-3 litr polkanın üstündən götürüb yeyirlər. Bəs bu cəmaatı başı niyə kəsirlər? Və nəyə görə bu halı yeyirlər? Burdadır, partiyalar şey olar. Elə olmaz, biz cəhənnəm çıxıb bir tərəfə gedərik. Amma bu cəmaat, bu günəşinin cəmaatı, neynəsin, əlində gələ bilmir axı. Ay qardaş, heç parkı yox, bazarı yox, heç nəyə yoxdur. Gəlin sakinlər, siz də danışın. Bazarı da dağıdırlar, elə şey ola bilməz. 17 ildir burada işləyir. 17 ildə pensiyonun fondumuzu vaxtı-vaxtında ödəmişik. Vergimizi vaxtı-vaxtında ödəmişik. 17 ildir elə olur ki, illərlə biz pul qazanmamışıq. Bir mafiyası olmamışıq. İndi burada klientlərimiz var, günəşli sakinlərdir. Gəlirlər, nisiyə alırlar. Ayın başında pullarını verirlər. Çox pis vəziyyətdir. Bu maddi durum cəmaatın vəziyyətini başa düşür. Maddi durum çox pis vəziyyətdir. Biz də burada 5 manat, 3 manat pul qazanırıq. Möhtərəm prezidentimiz deyir ki, işçi sahibkərlərə şərait yaradır. Amma bizə şərait yaradan yoxdur. Kimdir buranı alan? Sahibkar gəlsin bu cəmaatla, bu sahibkərlərə görəsin. Günəşdə əhalisə hamısının arazidir. Hamısının arazidir bu işlərə. Bir qəhvəsiz gedirdi evimizə. İllərlə oturduq burada, buranı bitər. İndi çörək qazanıyordu, indi bizim çörəyimizdən əlimizdən alırlar. Tələb eləyirik ki, bazar. Hərənin nə qədər
uşağı var indi. Hər ənə qədər ailəsi var indi. Eləsi əlildir, zəlildir. Qarabağ şikəstəsidir. Muharibə əlildir. Güzəli ailə burada törə yapar. Yox, ben dərəf bezdəndir. Kiçik sahibkarlara şərait yaradan. Demək ki, kiçik sahibkarları götürün, tulluyun küçəyə, denən ged özü və yer tap. Burada elə şey olar. Bina tükürük, biz siz çıxın burada. Bak biz çıktık çıktık. Bu bazar tamamen bu boyda pazarı ne olacak? Ve tamamen halı halı gelecek. Bak güneşini bu 50-50 bozası ne olacak? 20 de evvelde Yeni Güneşli kasabasında şey, şahit aileler işleyir. Bəli. 20 evvelde şahit aileler işleyir. Bunlar hareket edecekler. Harada işleyecekler. Her şeyin... Qarabağ 50 var, gözden 50 var. Prezidenti Mehriban Əliyevdən bize bir köməklik dəysin. Yoksa biz girişim gələcəyik sonra aparatın. Şey, prezident aparatın qabağına. Valla gələcək prezident aparatın qabağı da 1400 gözümüzü yandıracaq.